Hello everyone, it's Esmira from Qacar Academy. Bugün biz sizinlə cümlənin növlərinə baxacağıq. Azərbaycan dilində olduğu kimi ingilis dilində də müxtəlif cümlə növləri var. Bu mövzu sizə akademik imtahanlarınızda, writing sectionda əlavə bal gətirə bilər. Eyni zamanda speakingdə də düzgün şəkildə istifadə edərsinizsə, sizin balınıza müsbət təsir göstərəcək. Təbii ki, istifadə edilməsi məcburi deyil, amma istədiyiniz bala gəlib çata bilmək üçün, ekstra bal qazana bilmək üçün istifadə etməyiniz tövsiyə olunandır. Cümlənin müxtəlif növləri var. Bunun içərisinə sadə cümlələr, mürəkkəb cümlələr, tabeli mürəkkəb cümlələr və qarışıq mürəkkəb cümlələr daxildir. Biz bunların hər birinə tək baxacağıq və onların funksiyaları haqqında danışacağıq. İlk olaraq sadə cümlə, yəni simple sentence haqqında danışaq. Ümumiyyətlə, sadə cümlə deyəndə Azərbaycan dilində nə anlayırıqsa, demək olar ki, ingilis dilində də həmin anlayışa gəlib çıxırıq. Sadə cümlənin tərkibində yalnız bir mübtəda və bir xəbər olur və sadə cümlə bir fikir bildirir, ideyanı tamamlayır, izah edə bilir. Siz əgər ideyanı başa düşə bilirsinizsə, cümlənin içərisində sadəcə bir subject və bir verb varsa, bu sadə cümlənin quruluşudur. Sadə cümlənin bir müstəqil clause olur. Clause dediyimiz subject plus verbdir. Və class haqqında daha detallı danışacağıq birazdan. Burada subject plus verb qeyd eləməyimiz o demək deyil ki, sadə cümlənin tərkibində ancaq mübtəda və xəbər olur. Burada başqa şeylər də ola bilər. Biz burada tamamlıq da istifadə eləyə bilərik, zərflik də istifadə eləyə bilərik. Əsas olan fikir ifadə etdiyimiz hissədə yalnız bir mübtədanın və bir xəbərin olmasıdır. Məsələn, she studies every day. Baxmayaraq ki, burada həm mübtəda var, həm xəbər var, həm də zaman zərfliyi var, bu cümlə sadə cümlənin nümunəsidir. Çünki burada onu kompleksləşdirəcək ikinci bir cümlə yoxdur. Yəni, tərkibində uzun ifadələr ola bilər, ancaq bir müstəqil clause olmalıdır. Növbəti olaraq biz baxacağıq compound sentence, yəni mürəkkəb, əlaqələndirilmiş cümlə quruluşuna. Mürəkkəb cümlədə isə 2 və ya daha çox clause olur. Və bu clause'lar bir-birinə conjunction vasitəsilə, yəni bizim bağlayıcılarımız vasitəsilə əlaqələndirilir. Bu bağlayıcıların içərisində ən çox istifadə olunan bağlayıcılar and, but, or, so, yet, for və sair bu tipli bağlayıcılardır. Bu cümlə quruluşu 2 və ya daha çox müstəqil cümlənin əlaqələndirici hər hansısa bir bağlayıcının istifadəsi vasitəsilə birləşməsindən yaranır. Independent clause dediyimiz müstəqil cümlədir. O cümlənin müstəqil olan clause hissəsidir və bu iki müstəqil hissə bir-birinə bir bağlayıcı vasitəsilə bağlanır. Dediyimiz kimi bu bağlayıcılara aiddir and, but, or, so, yet, for and so on. Bunlar üçün də nümunə verəcək olsaq, məsələn, I wanted to go out. Mən çölə çıxmaq istəyirdim. Cümləmin bir mübtədası, bir xəbərliyi və tamamlığı var. Ardınca deyirəm ki, but it was raining.
Ancaq yağış yağırdı. Gördüyünüz kimi bağlayıcı vasitəsilə birləşdirmişəm, amma cümlənin bu hissəsi də təklikdə müstəqil bir cümlədir və məna daşıyır. Bu isə compound sentence, yəni dediyimiz kimi mürəkkəb əlaqələndirilmiş cümlənin quruluşu idi. Növbəti olaraq biz baxacağıq çox eşitdiyimiz complex sentence quruluşuna. Complex sentence Azərbaycan dilində tabeli mürəkkəb cümlə olaraq tanıdığımız cümlə növüdür. Kompleks cümlənin tərkibində bir müstəqil tərəf, bir və ya daha artıq asılı, yəni tabeli tərəf olmalıdır. Və asılı cümlələr adətən konkret bağlayıcılar vasitəsilə başlayır. Bu bağlayıcıların içərisinə daxildir because, although, if, when, while, after, before, that, since və sair. Tabeli cümlə deyəndə nə nəzərdə tutulur? Tabeli cümlədə də mübtəda və xəbər olur. Amma tabeli cümlə təklikdə nə isə izah edə bilmir. Mütləq şəkildə onun yanında onu izah edəcək müstəqil bir cümlə olmalıdır. İndi nümunə verəcəyik və verəcəyimiz nümunəyə əsasən daha aydın görəcəksiniz ki, tabeli cümlə deyəndə nə nəzərdə tuturuq. Tabeli cümlələrin müxtəlif formaları var. Məsələn, bura daxildir noun clause, adjective clause, adverb clause və sair. Mürəkkəb cümlə quruluşunu, tabeli mürəkkəb cümlə quruluşunu izah etdikdən sonra bu clause'lar haqqında da kiçik bir məlumat verəcəm. Və ya bunun əksi şəkildə ilk olaraq dependent clause, daha sonra independent clause da gələ bilər. For example, I stayed at home because it was cold. Soyuq olduğu üçün evdə qaldım. Bayaq dedik ki, hansı bağlayıcılar vasitəsilə bağlanır? Məsələn, because. Gətirdik, burada istifadə elədik. Mən evdə qaldım, çünki hava soyuq idi. Və yaxud da əksinə şəkildə clause-un birinci gəldiyi hissə, dependent clause-un ilk gəldiyi nümunəyə baxaq.
Bunun ilk tərəfində gördüyünüz when she arrived hissəsi dependent clause-dur. Bayaq dediyimiz kimi, baxmayaraq ki, mübtədası və xəbəri var, tək başına bu cümlə hər hansısa bir məna ifadə etmir. Ona görə də yanına müstəqil bir cümlə də əlavə edirik və birlikdə tabeli mürəkkəb cümlə quruluşunu yaradırlar. İndi isə gəlin dediyim kimi clause-lar haqqında danışaq. Ümumiyyətlə aydınlaşdıraq ki, bu clause anlayışı nədir? Clause, bayaq dediyimiz kimi, bir mübtədadan və bir xəbərdən ibarət olan cümlədir. Amma clause-un müxtəlif növləri var. İsim budaq cümləsi, sifət təyin budaq cümləsi və son olaraq zərf budaq cümləsi formaları var. Azərbaycan dilində bildiyimiz budaq cümlələridir. İsim budaq cümləsi nədir? Cümlədə isim kimi işləyən asılı cümlədir. Yəni cümlənin ismi funksiyasını daşıyır. Cümlədə mübtəda, tamamlıq və ya xəbər rolunu oynaya bilir və bunlar hansısa başlanğıc sözlərindən bir yerdə gəlir. Mən o başlanğıc sözlərini qeyd eləyəcəm hər birini. Məsələn, that, what, who, whom, whose, which, where, when, why, how, whether, if kimi başlanğıc sözləri vasitəsilə başlayır və dediyimiz kimi həm mübtəda, həm tamamlıq, həm də xəbər rolunu oynaya bilir. Ona görə də müxtəlif versiyalarda istifadəsinə gəlin baxaq. Məsələn, what she said was true. Onun dedikləri doğru idi. Əgər biz cümlədə həmin hissəni bu əvəzliyi ilə əvəz edə biliriksə, deməli bu noun clause-dur. Mən deyə bilərəm ki, it was true. Və yaxud da deyə bilərəm ki, this was true. Növbəti olaraq demişik, tamamlıq kimi işlənə bilir. Məsələn, I don't know where he lives. Onun harda yaşadığını bilmirəm. Burada gördüyünüz where ilə başlayan hissə bizim cümləmizin tamamlıq budaq cümləsidir, o hissəsidir. Bir mübtədası, bir xəbəri var, belə deyək, subjekti və verbi var. Amma təklikdə məna ifadə etmir, ona görə də clause adlandırırıq biz onu. Və funksiya olaraq da dediyimiz kimi noun clause gedir. The problem is that we are late. Problem ondadır ki, biz gecikirik. Bunun da bu hissəsi, zətlə başlayan hissəsi bizim noun clause-umuzdur. Növbəti olaraq dedik ki, adjective clause var, yəni təyin budaq cümləsi. Adjective clause isim haqqında əlavə məlumat verən və sifət rolu oynayan asılı cümlədir. Və bunlar da nisbə əvəzliklər vasitəsilə cümləyə əlavə olunur, qoşulur. Bu nisbə əvəzliklərə nə daxildir? Bu qeyd elədiyimiz əvəzliklər nisbə əvəzliklərə daxildir və bunların vasitəsindən biz adjective clause-u yaradırıq. Adjective clause-u yaratmamız üçün ilk öncə bizə izah olunacaq bir isim lazımdır. Çünki dedik ki, isim haqqında məlumat verir. Məsələn,
The girl who is talking to you is my sister. Səninlə danışan qız mənim bacımdır. Bu cümlənin vacib hissəsidir. Çünki həmin o isim orada izah olunmalıdır. Onun haqqında məlumat verilməlidir. Ona görə də cümlənin vacib hissəsidir. Buradakı bu izaha ehtiyac var. Bu mənim xoşuma gələn kitabdır. Burada kitabı izah edir. Bizim tanış olduğumuz günü xatırlayıram. When we met. Bizim tanış olduğumuz. Burada ismi izah etmək üçün istifadə etdiyimiz bu nisbə əvəzliklərdən who və whom insanlar üçün istifadə olunur. Which əşyalar üçün istifadə olunur. That həm insanlar, həm əşyalar üçün istifadə olunur. Amma qeyd edim ki, yazılarda istifadə etməməyə çalışın, çünki that informal hesab olunur. Ona görə də çalışın ki, akademik writinglərinizdə that vasitəsilə clause verməyəsiz. Və son olaraq da whose mənsubiyyət mənası daşıyır. Sonuncu baxacağımız clause adverb clause-dur. Bu da zərf budaq cümləsi olaraq gedir Azərbaycan dilində. Zərf budaq cümləsinin funksiyası fe'lə, sifətə və ya bütün cümləyə aid olub, zaman, səbəb, şərt, məqsəd, güzəşt və sair bu kimi halları, bu kimi xüsusiyyətləri bildirir. Ən çox istifadə olunan bağlayıcıları var. Məsələn, zaman haqqında danışarkən, zamanı izah edərkən istifadə olunur when-dən, while-dan, before, after, until kimi bağlayıcılardan. Səbəb izah edərkən because, since, şərt izah edərkən if, unless, güzəşt izah edərkən although, though. Və son olaraq məqsəd izah edərkən də so that, in order that. Cümlə nümunələri də verək, tam aydın olsun. I stayed at home because it was raining. Yağış yağdığı üçün evdə qaldım. If you study hard, you will succeed. Çox oxusan, uğur qazanacaqsan. Bu şərt budaq cümləsi oldu. Although he was tired, he kept working. Yorğun olmasına baxmayaraq işləməyə davam etdi. Bu da güzəşt bildirir dediyimiz kimi. Dediyimiz kimi independent clause, yəni müstəqil budaq cümlə tək başına cümlə ola bilir. Orada məna var, məna tamdır. For example, I like tea, mən çayı sevirəm. Dependent clause, asılı budaq cümlə tək başına tam cümlə ola bilmir. Mütləq əsas cümləyə bağlı olmalıdır. Məsələn, because I like tea, çünki çayı sevirəm. Bunun əvvəlinə əsas bir cümlə gəlməlidir. İndi qayıdaq bizim cümlələrimizin növlərinə. Son olaraq bizim baxacağımız cümlə növümüz compound complex sentence, yəni qarışıq mürəkkəb cümlə növüdür.
Bu arada bayaq qeyd elədik ki, complex sentence-də bir müstəqil tərəf, bir və ya daha çox tabeli tərəf olur. Bu bir və ya daha çox tabeli tərəf istifadəsi deyəndə hər hansısa bir restriction, yəni qısıtlama yoxdur. Nə qədər istəsəz tabeli tərəf verə bilərsiniz. Amma tövsiyə olunan odur ki, 2-dən artıq tabeli tərəf verməyəsiniz. Çünki cümlənin sayını artırdıqca, cümlənin tərkib hissəsinin sayını artırdıqca səhv eləmə ehtimalımız daha çox artır. Və o kiçik bir səhv cümləni heç bir məna daşımamağa və yaxud da tamamilə öz mənasından uzaqlaşmağa aparıb çıxarda bilər. Ona görə də çalışın ki, o tip cümlə qurarkən, verəcəyiniz tabeli tərəfin sayı 2 olsun maksimum. Son olaraq da dediyimiz kimi biz baxırıq compound kompleks cümlələrə. Bu da qarışıq mürəkkəb cümlə olaraq gedir. Gəlin görək bunun funksiyası nədir və biz bunu necə istifadə edirik? Compound complex, sorry. Cümlə növü deyəndə, cümlənin tərkibində 2 və ya daha artıq müstəqil cümlə, conjunction və bir və ya daha artıq tabeli cümlə istifadə olunur. Yəni, bayaqkı dediyimiz o kompleks cümlə quruluşundan compound cümlə quruluşunu bir yerə toplayırıq bir növ. Və ya müxtəlif növ burada kombinasiyalar eləyə bilərsiniz, yoxlaya bilərsiniz. Amma dediyimiz kimi, ən az 2 və ya artıq müstəqil cümlə olmalıdır, conjunction istifadə olunmalıdır və ən az bir və ya daha artıq tabeli cümlədən istifadə olunmalıdır. Məsələn, I wanted to travel, but I stayed home because I had no money. Mən səyahət etmək istəyirdim, amma pulum olmadığı üçün evdə qaldım. But burada istifadə etdiyimiz conjunction'dır. Independent clause'umuz var. I wanted to travel. İkinci tərəfdə yenə independent clause'umuz var və ardınca dependent clause'umuz var. Və burada istifadə etdiyimiz because da conjunction'dır. Və yaxud da she finished her work and she went home after the meeting ended. O işini bitirdi və iclas bitəndən sonra evə getdi. Okay. Bunlar istifadə edə biləcəyimiz cümlə növləridir. Bunların hər birini speakinginizdə, writinginizdə istifadə edə bilərsiniz. Sadəcə olaraq diqqət olunmalı olan məqamlar var. Bu diqqət olunmalı olan məqamların içərisinə daxildir. Əmin olmadığınız cümlələri istifadə etməmək, əmin olmadığınız cümlələri verməmək, onun əvəzinə daha sadə cümlələrlə fikirlərinizi daha düzgün ifadə edə bilərsiniz. Amma bu mövzuları ətraflı şəkildə bilirsinizsə və əminsinizsə ki, cümlənin quruluşunda səhvlik, problem yoxdur, o zaman qeyd elədiyim cümlə quruluşlarının hər birindən istifadə edə bilərsiniz. Ümid edirəm ki, bu video sizin üçün